Hər birinizə salam dostlar, kanalıma xoş gəlmisiniz. Ümid edirəm hər biriniz yaxşısınız. Bu gün yenidən sizinlə birlikdə gözəl bir gün keçirəcəyik. Həm sizinlə söhbət edəcəm, həm də günümün bir hissəsini paylaşacağım. Hazırsınızsa gəlin videoya başlayaq. Yoldaşım 2 həftədir diyetadadır və 2 həftə ərzində 7 kilo çəki atıb. Bu çox gözəl bir uğurdur onun üçün və dietasına kömək üçün maraqlı bir toxum alıb. Bu bağırsaqları təmizləyir, həzmi yaxşılaşdırır. Acı çehrə adlanan bir toxumdur. Bunu Trendyoldan sifariş vermişdik. Açığı belə bir şey almaq istəyirəm deyəndə tərəddüd elədim. Qorxdum açığı biraz ziyan olar deyə. Sadəcə girib rəylərinə baxdım. Narahat olunacaq bir şey olmadı gördüm və sifariş elədik. Sifarişimiz cəmi 3 gündə bizə çatdı. Üstündə də belə bir balaca nanə qurusu hədiyyə göndərmişdilər. Gedirəm mağazaya. Əvvəlcə zibil atacağım, sonra mağazaya. Bir əşya var, onu alacağım. Əslində yemək bişirəcəm deyə biraz eksiklər var. Onu alıb tez gələcəm. Havada dəhşət günəşlidir. Tam havanı tutmaq olmur. Bir də görürsünüz külək olur, soyuq olur. Bir də görürsünüz 30-35 dərəcə isti olur. Məhəlləmizdə belə bir balaca market var. Nəsə əl üstü lazım olsa ora gedirik. Bu mağazada qiymətlər digər mağazalara görə çox bahadır. Münasib qiymətlər deyil. Sadəcə bir əşya alacaqdım deyə məcbur gəldim. Burada kondisioner yoxdur və hava da çox isti olduğuna görə tərəvəzlər istidən pis hala düşmüşdü, büzüşmüşdülər. Sadəcə xiyar aldım. Bunu da rəndələyəcəyim üçün mənim üçün fərq eləmirdi. Ona görə məcbur qalıb aldım. Çörək isə belə bir baton çörəklərdən istifadə edirik. Bunların qiyməti hal-hazırda qalxıb. Əvvəl 15 TL-yə alırdıq, indi 20 TL-yə qalxıb. 5 dənə falan verin. 5 dənə. Bunların fiyatı kaç? Bu küçüklərlə burada. Bilmiyor musun? Bunun balacası 84 liradır. Bu cür böyüyü var. 625 gram. Bu 315 liradır. 15 manat təxmini. Hava o qədər istidir. Çöləm bir dənə marketə gedib gələnə qədər tərlədim. Saçımı falan belə yığdım ki, yemək hazırlayacağım. Çünki bugün qonağımız var əslində. Adanada yaşayan qonşularımız Çanakkale'yə köçür. Yoldaşı burada işləyir və o da bir müddətlik, bir neçə aylıq buraya gəlir. Onlar da yoldan gəldiyinə görə dedik ən azından nəsə hazırlayaq ki, hazır bir şey olsun. İndi evə gələrlər, evdə yeyərlər, gəlməzlər. Biz götürüb ora gedərik. Nəsə belə bir şey. Gedək görək nə hazırlayayım. Bu yeməyi bulgurla da eləyirlər, düyünlə də eləyirlər. Bugün düyünlə hazırlayacağıq. 3 stəkan düyünü yudum, islatdım. Suyunu süzmüşəm. Vermişil qızarandan sonra bunu tökəcəm içinə. Aş hazır olana qədər tavada ət yeməyini hazırlayacağım. Burada kartoşkadır, soğandır, bibərdir. Yuyub doğrayıb qoymuşam. Belə bir padnosda hazırlayacağım. Alüminyum padnosdur. Sırf soba üçündür. Qəşəng olur bunda. Soğanı bu şəkildə 4 yerə böləcəm. Bu yeməyi bunlar türklər, yəni iri-iri doğrayır soğanı.
Hətta bəzən bölmədən belə lay açıb qoyurlar. Belə. Vermişim belə qızardı. Şimdi su tökəcəm buna. Biraz duz katacağım buna. Türkçe'de aşırı ümumiyyətcə bizim kimi süzmürlər, dəmləyib süzmürlər. Belə biz vermişil deyirik, bunlar ərişdə deyir də buna. Onu qızardırlar. Daha sonra ya bulgur ya düyü qatırlar və biraz da su tökürlər. Gözləyirlər ki, suyu çəkilsin. Dadı pis olmur, nə yalan deyim. Deyim ki, dadı pis olur, xoşa gələn deyil. Yaxşı olur, yəni. Belə də yemək olar. Amma biz bildiyimiz aşdan deyil də, yəni. O aşın dadı təbii gəlməz. İndi bunu qoyacağım, qapağını örtüb qoyacağım. Bunun suyu çəkilsin, bişsin. Aş pişsin, biz keçək tava yeməyimizə. Deməli, soğanı doğradım və üstündən doğranmış kartuşkalar var idi. Onları düzəcəm. Yağı ən sonda tökürəm. Sos tökəcəm və ən sonda da yağ tökəcəm. Все, kartuşkanı da tökdüm üstünə. Bir tane də belə biberlər var. Bunları doğrayacağım. Əslində bu biberləri bütöv qoyanda da yaxşı olur, dadlı olur da. Amma doğrayacağım bu dəfə. Biraz tələsirəm çünki saat 11'dir və onlar məncə 12'də gəlməlidirlər. Düzdür, bizə deyiblər hələ yoldayıq. Amma yoldaşımın hesablamasına görə saat 12'də burada olacaqlar. Ona görə taxtada falan doğramıram, əlimdə doğrayıram. Taxtada nə zaman doğrayıram? O ki, məsələn, çox incə doğramalıyam, çox belə doğramalıyam. O zaman taxtada doğrayıram. Amma belə böyük doğrayanda mənim üçün fərq eləmir. Çünki bu onsuz da bişir və suyu çəkilir, bir damcı bir şey qalır. Belə. En son əti qoyacağım, su dökəcəm, duz, istiot, bir də çəkili otu biraz. Belə bir sos hazırlamışıq. Yağ, tomat və xırda doğranmış sarımsaqdır. Bunu tökəcəm. Bir də bunun içinə istəyirəm ki, duz, istiot,
pul biber əlavə edeyim. Belə sos artıq hazırdır. İndi bunu əlavə edəcəm ətin üstünə. Sosu tökürəm yeməyin üstünə. Daha sonra fırına verəcəm. Sobaya göndərəcəm. Hər tərəfinə töküm ki tam yesin. Ət də biraz yağlı ətdir. Ona görə sosu az elədik ki, yəni çox sulu bir şey olmasın. Normal bişəcək. Belə ətin hamısını sosladım, yeməyin hamısını. İndi bunu 200 dərəcədə 1 saat bişməyə göndərəcəm sobada. Belə sinini fərqə çəkdim üstünə. Çünki istər-istəməz yağ sıçrayır sobanın içində. Onu da təmizləmək çox çətin olur da. Qoxusu getmir, ləkəsi getmir. Bir neçə dəfə domestosla təmizləmişəm. Axırıncı dəfə artıq məcbur olub yenə fərqə çəkdim ki, yağ sıçramasın, qoxusu getmir, həqiqətən qalır. İndi fərqə çəkdim. Bişənə yaxın fərqəni götürəcəm ki, tam qızarsın. Bir saat koyacağım pişsin. Bu da pilavdır. Artık pişti demək olar. Sadəcə koyacağım, suyu tam çəkilsin. Yeməyin yanına həm salat hazırlayırlar, həm də ki cacıq. Cacıq da biraz bizim akroşkaya oxşuyur. Amma akroşka daha suludur da, bu qatı olur. İndi mən salat hazırlamayacağım, cacıq hazırlayacağım. Qatığı deməli tökürəm, belə bir balaca qazan aldım. Qatığı tökürəm buna. Qatığı yaxşıca çalacağım. Tam həll olsun. Çırpacağım da daha doğrusu. Qatığı çırpdım. İndi bunun içinə xiyar və sarımsaq rəndələyəcəm. Mən hazırlayıram cacığı. Siz mənə rəylərdə yazarsınız. Bu bizim akroşkadan fərqlənir ya yox? Fərqlənirsə nə ilə fərqlənir? Çünki mən bənzədirəm akroşkaya. Amma tam da o dad deyil də. Biraz iri gözündən rəndəni keçirdirəm. 6 dənə xiyar var burada. Deməli, mən xiyar və sarımsağı rəndələdim. Burada 6 ədəd xiyardır, 3 diş sarımsaqdır. Belə.
Hardasa 500 qram da qatıqdır. Bunu çırpdım. Tam həll halına, maye halına gətirdim. Bunu əlavə edirəm. Hal-hazırda qatılığı bu dərəcədədir. Biz bunu 5 nəfərlik hazırlayırıq. İndi buna 3-4 stəkan soyuq su tökəcəm. 4 stəkan soyuq su əlavə elədim. Qatılığı belə oldu. Ayran kimi. Çox az da quru nanə əlavə edirəm. Ən sonda zövqə görə duz əlavə edib soyuducuya qoyuram ki, soyusun. Artıq bunu hazırladımsa salat hazırlamayacağım. Yəni, ya salat hazırlanır, ya cacıq. Mən də cacıq hazırladım. Siz rəylərdə yazın, baxın. Bunun bizim akroşkadan fərqi var ya yox. Çünki mən bunları çox bənzədirəm. Duzunu da əlavə elədim. Mən 1 çay qaşığı duz əlavə elədim. Zövqə görə indi kim istəsə daha çox əlavə eləyə bilər. Bunun artıq ağzını qapadıb qoyuram soyuducuya. Servis eləyənə qədər soyusun. Onda daha ləzzətli olur. Deməli, vlogumun sonlarına yaxınlaşırıq. İstədim bu hissəni də burada çəkim. Burak işə gəlib, onu gözləyirəm maşında. Bəzi işləri var. Hava o qədər istidir. Maşın qapılarını örtmüşəm, düzdür, pəncərələr açıqdır. Amma yenə də 30-31 dərəcə isti olur. Ona görə saçlarımı da topladım belə ki, rahat olsun mənə, tərləməyim. Ne haqqında danışmaq istəyirəm sizinlə? Bizim evimiz Adanadadır. Sadəcə Çanakkale'yə 1 illik kontraktla gəlmişik. Yoldaşımın işi ilə bağlı. Bilmirəm, bəlkə də Allah kərimdir. Ondan sonra işi daha çox uzanar, kontrakt uzanar, yenə qalarıq. Amma hələ ki 1 illikdir. Biz evin kontraktını da 1 illik bağlamışıq burada. Ona görə də mənə Adana və Çanakkale arasında fərqli gələn çox məsələlər var. Adətləri fərqlidir, insanları fərqlidir, yaşayış tərzləri fərqlidir, binalarına qədər fərqlidir, hər bir şeyləri çox fərqlidir. Məsələn, Adanada yaşayan həmvətənlərimiz və Çanakkale'də də yaşayan həmvətənlərimiz yəqin ki var. Adanada necədir? Hansısa bir marketə girirsiniz, heç bir marketdə içki reyonu görmək mümkün deyil. İçki təkəlbayi deyilən bir yer, mağazalar var. Bizdə necə şərab evləri, orada da təkəlbayi deyilən bir mağazalar var. Orada satılır, xüsusi olaraq ayrı. Amma Çanakkale'də qarışıq satılır. Tüm marketlərdə içki reyonu da var, eynən bizdəki kimi. Amma deyim ki, burada məsələn içib nəsə narahatçılıq yaradırlar, məhlədə falan, elə bir şey mən şahid olmamışam, nə yalan deyim. Burada Çanakkale'də insanlar da biraz qarışıqdır. Əvvəl müharibə dövründən qalan Yunanlar kimliyini dəyişib, Türk kimliyi alıb. Burada ümumiyyətcə qarışıqdır. Yunan, Türk qarışıq millətlərdir və insanların burada mənə xoşuma gələn əsas cəhəti çox azad insanlardılar, sərbəst insanlardılar. Heç kimin həyatına qarışmazlar. Sən məsələn hardan getdin, hardan gəldin, qonşularımız var. Heç sənin üçün maraqlı olmaz. Məsələn görsə salam verər, halını, xətrini soruşar. Çox rahatdır yəni bu cəhət. Dostlar, əgər Instagramda məni izləmirsinizsə, açıqlama hissəsində profilimin linkini qoyacağam. Məni oradan da izləsəniz çox sevinərəm. Çünki elə videolar və gündəlik paylaşımlar olur ki, onları yalnız Instagramda paylaşıram, YouTube'a yükləmirəm. Orada da birlikdə olaq.
Bugünkü vlogumun sonuna gəldik. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndisə bəyənməyi və kanala abunə olmağı çox xahiş edirəm. Unutmayın, hər bir abunə mənim üçün çox vacibdir. Növbəti vloqda görüşənə qədər hələlik.